nə pensə vermirlər, nə bir şey eləmirlər. Qalmışam beləcə. Mənim 21 yaşım var. Mənim tayım düşüm gedir. Pul qazanır, ailəsini gətirir, saxlayır. Mən də düşmüşəm, keyf gələnin əlinə baxıram. Mən bugünkü gündə mənim ayağım bu vəziyyətdə, əlim hasada, halbuki mən evi dolandıran mən olmalıyam. İndi dərmanların umuduna qalmışam. Dərmanlar reseptimi mən imkan edib, mən reseptimi ala bilmirəm. Kanalımıza müraciət edən Məhəmməd Allahyarov bildirir ki, o 2-ci Qarabağ müharibəsində iştirak edib. Kəllə beyin travması alıb və hepatit B virusuna yoluxub. Deyir ki, atası yataq xəstəsidir, özü də əmək qabiliyyətini itirib. Ailənin bütün yükü anasının üzərinə düşür. Maddi vəziyyətlərinin yaxşı olmadığına görə ailə müalicə üçün lazım olan dərmanları da ala bilmir. Vətəndaş bildirir ki, bununla bağlı aidiyyatı qurumlara çoxsaylı müraciətləri olub, lakin nəticəsiz qalıb. Təfərrüatlar video reportajda. Mənim yaşayışım budur. Mənim bu şey gəzdiyim pol, mənim polum çürükdür. Mən Hasanla evin içində gəzəndə mənim Hasan polum içinə düşür. Pis vəziyyətdəyəm. Sizdən xahiş edirəm, olur mənə kömək göstərin. Bir vətəndaş kimi, bir qardaş kimi, bir amma oğlu kimi. Gəlin sizə də göstərin mənim indi yaşadığım vəziyyəti. İki göz otaqdır. O birinin pol uzadı, çürüktü, qalmışam indi. Hamımız yarışıb, burada yaşayırıq. Ayağın altı da çürüktü. Birisi gələ bilər. Yani pis vəziyyət. Heç nə yox. Bu vəziyyətdə. Mən Allahyarov Məhəmməd, Tovuz rayonunun Nonlar kənd sakini. Mən 2019 aprelin 4-də hərbi xidmətə yola düşmüşəm, getmişəm. Göranboy rayonu İnsaylı hərbi hissəsində 40 gün qaldım. Ondan sonra aparırlar məni xüsusi təyinatlı qüvvələrə. Xüsusi təyinatı məsub olmuşam. Cəlilabad rayonu İnsaylı hərbi hissəsində AQS ixtisası üzrə kurs bitirmişəm. Və bundan sonra da gəldim Tərtərə. Tərtər İsmailbəyli kəndində İnsaylı hərbi hissədə xidmətimi davam elətdirmişəm. Və 2020 Qarabağ Azərbaycan Respublikasının ərazi bütövlüyü qurumuna gedən döyüşlərdə, Tərtər Ağdara istiqamətində gedən döyüşlərdə iştirak elədim. Və döyüş müddətində də ağır kəllə beyin travması keçirdim. Müharibə dövründə mənim qaraciyərimə hepatit B virusu düşmüşdür. Və hal-hazırda indi mən gedirəm həkimlərə göndərirlər, çox sağ olsunlar. Hamısına minnətdarlığımı bildirirəm Tovuzun həkimlərindən. Gedirəm göndərirlər Bakıya, Bakıdakı həkimlərə gedir, şəxsi özəl dərmanlar yazır. Ona da mənim gücüm çatmır almağa. Atam da 4 ildə yataq xəstəsidir. Bir yazğanım var, bilmir mənə baxsın, bilmir atama baxsın. Özüm də qalmışam hasada. Bankomatlığa da bildirmişəm, yaşat fonduna da. Sadəcə olaraq, heç mən suğorta pulumu belə götürməmişəm. Suğorta pulumu, hara gedirəm deyirlər əlillik ver. Nə pensiya vermirlər, nə bir şey eləmirlər. Qalmışam beləcə. Mənim 21 yaşım var, mənim tayım düşüm gedir. Pul qazanır, ailəsini gətirir, saxlayır. Mən də düşmüşəm, keyf gələnin əlinə baxıram. Mən bugünkü gündə mənim ayağım bu vəziyyətdə, əlim hasada. Halbuki mən evi dolandıran mən olmalıyam. İndi dərmanların umuduna qalmışam. Dərmanlar reseptimi mən imkan edib, mən reseptimi ala bilmirəm. Bu dərmanlarda 300 manat. 300 manat. Hazırda bu dərmanları almaqda sizin imkanınız çatmır. İmkanım çatmır mənim, heç cürə imkanım çatmır. Qazımın işığımın pulu qalıb eləcək. Heç bir yerdən də köməklik göstərilmir. Və Qaynar xanımda keçən səbə bu reseptim mənə atdı. 2 aydan sonra bu dərmanım mənə bir aylığını yox, 10 günlüyünü aldı, göndərdi. Qanı məşrəsidir. İmkanım yoxdur ki, onu da maraqlanmışam. Hamısı da özəldir. Hara gedirsən, özəl xəstəxanalara göndərirlər. Harada yəsi qanımın əkilməyi, bu dəqiqə mən qaraciyərimdə hepatitin düşmə vaxtını öyrənməkdən ötəri, onu da gələk edən mən qanımı əkdirəm. O da 250 manatdır. Qalmışam indi beləcə, mən neyniyim, mən nə tər eləyirəm, xahiş eləyirəm sizdən artıq dərəcədə. Mənə qulaq asan vətəndaşlar, mənə qulaq asan qardaşlar, mənə artıq dərəcədə köməkli eləyin, nə olar, xahiş eləyirəm sizdən, heç nə istəmirəm. Düzdür, mən hər yerdə demişəm, birinci bu günə gəlib düşmüşük, ana bacılarımızdan ötəli, devlətimizdən, xalqımızdan ötəli. Mən heç nə, mən heç nə demirəm, bu nə pulunu istəmirəm, nə parasını istəmirəm, sadəcə olaraq mənim sağlamlığımı xahiş eləyirəm, geri qaytarın. Mən də atanın bir evladıyam.
Mən nəzər düşübdü ki, mənim anam gedir ki, misal qabağında 10 manata fəhləli eləyir, ma gətirir, iynə dərman alır. Bir oğlum var, onun da ailəsi olar, uşaqlar olsun. Mən istəyirəm ki, uşağımda, qaraç yanımda ki, nə xəstəlik var, yox olsun. Heç nəyini istəmir, bircə uşağımın gələcəyini istəyir. Ümidim odur, ümid yerim odur. Məhəmmədən siz də getmişdiniz də yəqin ki, bəlkə xəstəxanaya. Getmişdim, hə. Qan əkilməsi üçün nə qədər məbləğ lazımdır? 260 dedilər. 400, 300 manat dərmanlar tutdu. Burada gəldim, çox müraciətlər elədim, yalvardım. 10 günlük ona dərman verdilər. Onu vuran həkim də deyir, bu bir aylıq olmalıdır, deyir. Bu 10 gündən ona deyir. Onun qanının faizi enir, qalxır, hepatik deyir, çətin şeydir. Onun gələcəyinə deyir, çalışmaq lazımdır ki, onun faizlərini hamısını öz yerinə salaq. Buna da ailə qurmaq lazımdır. Ancaq bunun ailəsinə görə mən çalışıram ki, bir oğlumdur, ümidim odur. Uşağımın gələcəyi yaxşı olsun. Mən sinirləndim. Mən elə bir 7 ay məşrağada qolu zəncirdə saxladım. Mən də Kamil Zeynallı gəldi apardı, Fuad İsmailovun yanına. Baş elmlər doktoru, baş psixiatr Fuad İsmailovun qəbulunu apardı, çox sağ olsun. Minnətdarım bildirirəm ki, o barədə mənə köməklik göstərdilər. O da indi də deyirlər, sənin belə bu problemi sənin sinirindən. Məsəl üçün, gedirəm qardaşımız adını, bir iş olar, deyirlər, gəl, parnik üstüdür, basır, belə. Olanda olur, olmayanda bir dəqiqə bizim heç nəyə, dur, bax, bu evə, eşiyə, bax. 10 gündən bir, həftədə bir, onu da gətirirəm, iki çörəkdir, alıram orada onu ekonomiyla. Işıq, qaz, odur, hamısı çəkilər, 80 manat, 70 manat hamısı. Qazımın qatçılar gəlir, yalvarıram, deyirəm, qadanız alın. Məhəmmədə vitranlıq veriləndə hamınızı ödəyər. Elə deyirəm, birinə bilə, birinə ilə, ilə əlinə günümü keçirdim. Heç yoldaşımın şifristlərini ala bilmirəm. İynələrinin yarısı orada qalır. Heç nə başara bilmirəm. Mənim tək ürəyimin dərmanları bir ayda 180-200 manata qədər qiyməti var. Yəni, and olsun Allah, onu eləyə bilməyəndə, yəni, nə mən oturaq, 4 ildir mən yatmıram. Doğrudan yatmıram, Allah and olsun. Bunun da özü baxıb eləyəndə həkimlər də biləcək. Mən kreslodur, mənim yatmağım 2 saat, o da kresloda zaddə oturaqlı vəziyyətdə. 4 ildir mən arxa üstə uzanıb, məsələn, cəmaat kimi rahat yəyə yata bilmirəm. O da nə dərmanımı ala bilirəm, nə heç nə, bax, belə bu vəziyyətdəyik. Mən də dönə-dönə öz hökumətimizdən, dövlətimizdən xahiş edirəm. Mənim bir umudum gələn bir mənim övladım budur. Yəni, mən dönə-dönə hökumət rəhbərləri də yaqın keçirəcək. İmkanlı adamlar da, heç olmasa hökumət rəhbərləri, nə bilim bizim deputatlarımız, onlardan dönə-dönə xahiş edirəm ki, bu bizim bugünə düşən övladlarımıza sahib olsunlar, mənim oğluma da kömək eləsinlər, heç olmasa bunun müalicəsinə bir müəyyən qədər köməklikləri dəysin, gedib bunu müalicə edə bilək. Bizim də elə umudumuz gələn elə bir övladımız budur. Bundan başqa da bizim kimimiz var. Dərdimizi, dərmanımızı ala bilərik. Başqa mənim heç bir təmannam yoxdur. Allah hökumətimizin vaxtını yeyin eləsin. İnşallah yəqin ki, görək, bizə də bir qapı açılar. Buradan səslənirəm Cənab Ali Baş komandana. Necə ki, dedik Dəmir İmrov, Qarabağ Azərbaycandır və həmçində biz getdik Qarabağı azad elədik. Bugünkü gündə yenə də desək ki, Dəmir İmrovu vurub, sərt vurub, üstola desək ki, Yerevan Azərbaycandır və mən bu vəziyyətimə baxmayaraq, mən yenə də Ali Baş komandanımın yanındayım. Və buradan da səslənirəm Ali Baş komandanıma. Və imkanlı şəxslərə xahiş edirəm sizdən artıq dərəcədə bir qardaş kimi, bir əmioğlu kimi, bir dayı kimi, nə bilim, mənə köməklik göstərin.